Salam sabahınız xeyir olsun, hörmətli tamaşaçılar. ETV Xəbərin saat 8-də olan buraxılışını təqdim edirik. Laçının Zabux kəndini tərk edən Suriya və Livan erməniləri onlara ayrılmış vaxtı, necə deyərlər, səmərəli istifadə ediblər. Belə ki, Azərbaycan Silahlı Qüvvələrinin istehkam bölmələri tərəfindən ərazidə çox sayda mina və sursat aşkarlanıb. Laçının Zabux kəndini tərk edən Suriya və Livan erməniləri onlara ayrılmış vaxtı, necə deyərlər, səmərəli istifadə ediblər. Azərbaycan Silahlı Qüvvələrinin istehkam bölmələrinin peşəkarlığı nəticəsində yaşayış məntəqəsinin insan ağlına gəlməyən istiqamətlərində çox sayda mina və sursat aşkarlanıb. Vaxtı ilə Laçının Zabux kəndinə yaxın şərqdən köçürülən erməni terrorçuları yaşayış məntəqəsinin tərk edilməsi barədə tələb eşidən andan dərhal işə başlayıb. Onların bir qismi evlərə od vurub, digərləri isə divarları donuzqanı ilə mundarlayarkən, əsil terror fəaliyyəti isə erməni sosial şəbəkə segmentinin təbliğat monitorlarından kənarda qalıb. Belə ki, erməni separatçıları yaşayış məntəqəsinin ətrafını, köhnə qəbristanlığa gedən yolu və hətta Həkəri çayına aparan cığırları sakitcə minalayıb və yalnız bundan sonra vaxtı ilə sülh məramlıların məsuliyyət zonasına daxil olan əraziləri tərk ediblər. Azərbaycan Silahlı Qüvvələrinin istehkamçı bölmələrinin ayaqsayaqlığı nəticəsində yaşayış məntəqəsinin kənarlarında, ikinci dərəcəli yollarda və işğal illərində dağıdılmış Zabux kəndi xarabalıqlarında çox sayda PMN-E markalı Ermənistan istehsalı piyada əleyhinə minalar, sursat və digər təhlükəli əşyalar tapılıb və axtarış işləri hələ də davam edir. Sözgedən sursatın partlayıcı həcmi 2 dəfə azaldılmışdı. Belə olan halda piyada əleyhinə PMN-E minasının qurbanı adətən ayağını itirir. Yəni, düşmən daha az həcmdə trotil işlədərək əhalimizə maksimal dərəcədə ziyan vurmaq niyyətində olub. Bəli, məhz dinc əhalimizə. Çünki erməni terrorunun prioritet hədəfində kəndi bərpa etməyə gələn mütəxəssislərimiz və Zabuxa qayıdacaq əsil sakinləri idi. Bu kadrlar isə beynəlxalq arenada gecə-gündüz ağlaşma quran erməni separatçıları və onlara havadarlıq edən qüvvələrin xislətini, iç üzünü sərgiləyir. Mina gövdəsindəki işarələrdən bəlli olur ki, Zabuxa bastırılan sursat 2021-ci ildə, yəni 44 günlük müharibədən sonra Ermənistanda istehsal olunub və Azərbaycan ərazisinə sülh məramların nəzarətində olan postlardan keçirilib. Necə deyərlər, kör-kör, gör-gör. Davam edirik. Gecə saatlarında Xarkova indirilən raket ölkənin ikinci böyük elektrik stansiyasına düşüb. Ukraynanın infrastrukturuna ciddi ziyan dəyib. Ərazidə 20 miqyaslı yanğın baş verib. Hadisə yerinə çox sayda yanğın söndürən cəlb olunub. Nəticədə Xarkov və Donetsk vilayətləri elektrik enerjisiz qalıb. Su və elektrik təminatının bərpası istiqamətində işlər aparılır. BMT baş katibi Antoni Guterres güclü daşqınlardan zərər çəkmiş Pakistana səfər edib. Sind əyalətində sakinlərlə görüşən baş katib indiyədək bu ölkədəki kimi dağıdıcı təbii fəlakət görmədiyini bildirib. O, Pakistanda baş verən fəlakət barədə dünya ölkələrinin məlumatlığını artırmaq üçün səy göstərəcəyini deyib və beynəlxalq ictimaiyyəti İslamabada təcili yardım etməyə çağırıb. Son məlumata görə daşqınlar nəticəsində 1400-ə yaxın insan həyatını itirib, 12 mindən çox sakin xəsarət alıb. BMT daşqının vurduğu ziyanı 30 milyard dollar qiymətləndirib. Səmərqənd şəhəri Şanxay Əməkdaşlıq Təşkilatının dövlət başçılarının samitinə ev sahibliyi edəcək. Samit çərçivəsində şəhərin bəzədilməsinə başlanılıb. Mərkəzi küçələrdə samitdə iştirak edəcək ölkələrin bayraqları asılıb. Sentyabrın 15-i və 16-sında keçiriləcək samitdə 15 ölkə başçısının iştirakı gözlənilir. 79-cu Venesiya Film Festivalının qaliblərinin adları məlum olub. İrlandiyalı aktör Colin Farrell ilin ən yaxşı kişi aktyoru mükafatını qazanıb. İlin ən yaxşı aktrisası isə Avstriyalı aktrisa Kate Blanchett olub. Onların ikisi də Volpi kuboklarına layiq görülüb. Kinofestivalın əsas mükafatı olan Qızıl Şiri isə bütün gözəllik və qan tökülməsi filminə görə Amerikalı rejissor Laura Poitras alıb. Məlumata əsasən baş mükafat uğrunda 23 film yarışıb. Belə hörmətli tamaşaçılar, bu saatdan sizə çatdıracağımız xəbərlər bunlar idi. Hələlik.